sizlərlə arıqlama inləri haqqında danışmaq istəyirəm. Çünki artıq bu mövzu hər kəsə çox maraqlıdır və bir çox suallar gəlir. Tibbi termin olaraq biz bunlara GLP-1 agonistləri deyirik. GLP-1 agonistləri toxluq hissi yaradan hormondur. İlk ortaya çıxdığı dönəmlərdə şəkərli diabetin müalicəsində istifadə olunurdu. Bu preparatlar mütləq həkim nəzarəti altında verilməlidir. Toxluq hormonu verildiyi üçün yemək istəyi azalır, amma sağlam olmayan uzun bir aclıq dönəmi yarana bilər. Bu bizim sevmədiyimiz bir durumdur və bu durumda tövsiyəmiz paralel olaraq dietoloq məsləhəti ilə davam edilməsidir. Bəs bu dərmanlar uzun müddət istifadədə təhlükəsizdirmi? Aparılan tədqiqatlar indiyə qədər təhlükəsiz olduğunu göstərir və bir çox növ xərçəngin azalmasına səbəb olur. Dayandıranda yenə kökəlmə olurmu sualı da çox gəlir. Bəli, dayandıranda çəkinizi yenidən ala bilərsiniz, amma bu bizə çox ümid verir. Hazırda obezite cərrahiyyəsinin sayını ciddi şəkildə azaldacaq kimi görünür. Əsas məsləhətimiz arıqlama iynələrini özbaşına yox, mütləq həkim nəzarətində istifadə etməyinizdir. Və daha yaxşı olar ki, paralel olaraq dietoloq tövsiyəsi ilə pəhrizinizə diqqət edəsiniz.